Ekologiya və Təbii Sərvətlər Nazirliyi sabah gözlənilən kəskin hava şəraiti ilə bağlı əhaliyə müraciət edib. Nazirlik əhalini ehtiyatlı olmağa, avtomobilləri iri gövdəli ağacların altında saxlamamağa, uşaqları küləkli havada nəzarətsiz buraxmamağa çağırıb. Sinoptiklərimizin verdiyi məlumata görə sabahdan etibarən ölkə ərazisində havanın dəyişəcəyi, güclü külək əsəcəyi, sulu qar yağacağı gözlənilir. Bakıda və Abşeron yarımadasında martın 12-si səhərdən 13-ü səhərədək güclü şimal-qərb küləyi əsəcəyi, bəzi yerlərdə arabir 28-33 metr saniyədək güclənəcək. Ölkə ərazisində havanın dəyişəcəyi ilə əlaqədar əhalidən maksimum dərəcədə diqqətli və ehtiyatlı olmalarını xahiş edirik. Hamıya məlumdur ki, mart ayı qeyri-sabit keçən aydır. Bu ayda dəyişkən hava hadisələri gözlənilir. Mart ayı üçün xarakterik olan güclü küləyin əsəcəyini nəzərə alaraq vətəndaşlara müraciət edirik ki, ehtiyatlı davransınlar, nəqliyyat vasitələrini iri gövdəli ağaçların altında saxlamasınlar, ən əsası uşaqları küləkli havada nəzarətsiz buraxmasınlar. Çünki güclü külək nəticəsində hətta sağlam, iri gövdəli ağaçların belə aşma, budaqlarının sınma təhlükəsi var. Onu da bildirim ki, hava şəraiti ilə əlaqədar ictimaiyyətə mütəmadi yenilənmiş məlumatlar təqdim olunacaq.